Çorçana keçid məntəqəsinin açılması ilə bağlı Baş Prokurorluqda araşdırma davam edir. Bir neçə dəqiqə əvvəl yerli sakin Maxaz Lumici və Çağveri sakini Tamaz Lumici dindirilmək üçün gəliblər. Xatırladaq ki, Georgi Qaxariya eyni məsələ ilə bağlı parlamentin müvəqqəti istinaq komissiyasının iclasına çağırılıb, halbuki onun iclasda iştirak etmək niyyətində olub-olmadığı məlum deyil. Partiya nümayəndələri bu prosesi daha bir şəxsi intiqam cəhdi adlandırırlar. Hakim komanda deyir ki, keçmiş Daxili İşlər Naziri postu yerləşdirməklə ölkəyə mümkün təhlükə yaratdığına görə məsuliyyətə cəlb olunmalıdır. Prokurorluqda istintaqın suallarını qeyri-rəsmi şəxslər, o cümlədən keçmiş məmurlar Vaxtan Qumelauri və Maya Çikişvili cavablandırıblar. Avropa Parlamentinin qəbul etdiyi qətnamə siyasi qiymətləndirmələrin mövzusudur. Gürcüstanda media azadlığı, xüsusən də Miziya Amaqlobelinin işi adlı sənəd Milli Hərəkat tərəfindən müsbət qarşılanır. Hakim partiya isə bunun dövlətin daxili işlərinə müdaxilə olduğunu iddia edir. Qətnamə Avropa Parlamenti tərəfindən dünən 324 lehinə, 25 əleyhinə olmaqla qəbul edilib. Sənəddə Miziya Amaqlobelinin dərhal və qeyd şərtsiz azadlığa buraxılması və ona qarşı irəli sürülən bütün ittihamların götürülməsi tələb olunur. Qətnamə onun siyasi motivli həbsini və cinayət təqibini pisləyir. O həmçinin Gürcü arzusunun demokratik institutlara, siyasi müxalifətə, müstəqil mediaya, vətəndaş cəmiyyətinə və məhkəmə müstəqilliyinə sistemli hücumunu pisləyir. Qeyri-hökumət təşkilatlarına qarşı son hücumlar dalğasından narahatlığını bildirir. Gürcüstanda jurnalistlərə qarşı əsassız həbslər, təqiblər və zorakılıqlar dərin narahatlığını ifadə edir. Sənəd Gürcüstan hakimiyyətini etirazlar zamanı saxlanan şəxsləri, eləcə də keçmiş prezident Mixail Saakashvilini dərhal azad etməyə, repressiv qanunvericiliyi ləğv etməyə çağırır. O, həmçinin Avropa İttifaqını FARA-nın qüvvəyə minməsindən sonra Gürcüstanda müstəqil media və vətəndaş cəmiyyətlərinə dəstəyini gücləndirməyə və davam edən məhkəmə proseslərinə nəzarət etməyə çağırır. Avropa İttifaqı Şurasının, üzv dövlətlərinin və Avropa Komissiyasının davamlı fəaliyyətsizliyindən təəssüflənir və üzv dövlətləri demokratik uğursuzluğa görə məsuliyyət daşıyan Gürcü arzusunun liderlərinə və yüksək vəzifəli rəsmilərinə qarşı iki tərəfli sanksiyalar tətbiq etməyə dəfələrlə çağırışını təkrarlayır. Ədliyyə Naziri ilə bugün Safari qeyri-hökumət təşkilatı rəhbərinin bəyanatına da cavab verib. Burada Baya Badaraya deyir ki, o təşkilatın arxivinin böyük hissəsini məhv edib. Çünki o həssas məlumatlar heç kimin əlinə keçməməlidir. Yerli özünü idarə etmə seçkilərində iştirak məsələsi hələ də aydın deyil. Milli Hərəkat və Dəyişiklik üçün koalisiyası hələ də səsvermə prosesində iştirakını qəti şəkildə istisna edir. Onlardan fərqli olaraq Girçi və Qaxariya Gürcüstan üçün seçkilərdə iştirak etməyə hazırlaşırlar. Lelunun lideri vətəndaş cəmiyyətinin yekdilliklə qərar verəcəyi ümumi siyasi və güclü namizəd ilə vahid platforma yaratmağa hazır olduğunu bildirir. Hakim komanda üçün müxalifətdə mövcud qarşıdurma heç nəyi dəyişmir və hesab edir ki, seçkilərdə qələbə qazanacaq. Mamuqa Xazaradze və Badir Caparadze'nin işləri üzrə qərarın bugün açıqlanacağı gözlənilir. Söhbət onların parlamentin müvəqqəti istintaq komissiyasına
gəlməməsindən gedir. Onlar hakimin hər birinə təyin etdiyi 50 min lari girov ödəyiblər. Müxalifət partiyalarının liderləri bu işi siyasi təqib hesab edir və parlamentin qeyri-legitim olduğunu əsas gətirərək komissiyanı qanunsuz adlandırırlar. Parlamentin müvəqqəti istintaq komissiyası biznesdən siyasətə keçmiş Xəzarazi və Caparizini əvvəlki hakimiyyət dövründə əziyyət çəkən iş adamlarından birinin işi üzrə ifadə vermək üçün çağırsa da onların heç biri parlamentə gəlməyib. Bir neçə başqa müxalifət lideri də eyni şey edib. O cümlədən girov pulunu belə ödəməyiblər. Buna görə də İrakli Okruaşvili, Niga Melya və Niga Gvaramiya artıq həbs olunublar. İnsan Hüquqlarının Müdafiəsi və Mülki İnteqrasiya Komitəsi bugün ilk iclasında əmlaka dəymiş ziyanın ödənilməsi ilə bağlı qanunvericiliyə yeni düzəlişi nəzərdən keçirəcək. Təşəbbüsdə cinayət qanunvericiliyində nəzərdə tutulmuş bir sıra cinayətlər nəticəsində dəymiş əmlak zərəri, zərər çəkmiş şəxsin sadələşdirilmiş qaydada məhkumdan dəymiş zərərin əvəzini almaq imkanına malik olması nəzərdə tutulur. Qanun layihəsində zərər çəkmiş şəxsə dəymiş ziyanı həm cinayət törətmiş şəxsdən cinayət obyektini almaqla, həm də bu şəxsin yaxın qohumundan və qohumluq əlaqəsi olan şəxsdən əldə etdiyi əmlak çərçivəsində ödəməyə imkan verən mexanizm təqdim edilir. Sözü gedən təşəbbüs sosial müdafiə tədbirlərinin növlərindən biri kimi Gürcüstandan çıxmağa qadağan edir. Parlamentə təqdim olunan qanunvericilik paketi zərər çəkmiş şəxsin ölümü ilə bağlı işi də tənzimləyir. Belə olan halda sadələşdirilmiş icraat qaydasında hökm əsasında müəyyən edilmiş əmlak zərərinin ödənilməsi hüququ mərhumun vərəsələrinə və ya hüquqi varisinə keçəcək. İsrail və İran arasında vəziyyət yenə gərgin olaraq qalır. İranda İsrailin ballistik raket atması nəticəsində 7 nəfər həlak olub. Raket yaşayış binalarını vuraraq bir neçə avtomobili yandırıb. Yaxınlıqdakı evlərə də ziyan dəyib. İsrail hərbi hava qüvvələri gecə saatlarında Tehrana hava zərbələri endirib. Hədəflər İranın onlarla hərbi obyekti və nüvə tədqiqat obyekti olub. O, həmçinin raket istehsal edən hərbi sənaye obyektlərini də hədəfə alıb. Bu barədə İsrail Müdafiə Qüvvələri məlumat yayıb. İran üçüncü tərəfin hər hansı müdaxiləsinin dərhal cavabla nəticələnəcəyini bildirərək yeni xəbərdarlıq edir. İranın Ali Milli Təhlükəsizlik Şurasının bəyanatında deyilir ki, düşmənlə qarşı durma təzminat ödənilənə qədər davam edəcək. Elə onların dediklərinə görə İranın müxtəlif ssenarilər üzrə planları var. Ağ Evin bəyanatında deyilir ki, ABŞ prezidenti 2 həftə ərzində İran-İsrail münaqişəsinə müdaxilə edib etməmək barədə qərar verəcək. Mətbuat katibi Kerolin Levitin sözlərinə görə yaxın gələcəkdə İranla danışıqların yüksək ehtimalını nəzərə alaraq prezident buna uyğun qərar verəcək. Mövcud vəziyyətə gəlincə İrandan atılan daha bir ballistik raket Beer-Şevaya düşüb və itki verməyib. İsrail də İran istiqamətində hücuma keçib.